Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala şefil enbiyayı vel mürselin. Vel akibetu lil muttaqin. Ve la udvana illa la zalimin. Rabbi şrah li sadri. Ve yessir li emri. Ve ehlul ugdetu min lisani yefkahu kavli amma ba'd. Mühterem Müslümanlar. İlk önce sizi selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bir kardeşimiz sual verir ki, bəs Assalamu alaikum ve rahmetullah güzel şey. Ve sual belədir ki, biz bilirik ki, fərz ayın olan həc, zülhəccə ayındadır. Kardeşler sual verir ki, yaxşı deyir, əvvəlki Peygamber sallallahu aleyhi ve sellem dövründə bu 4 ayda fərz olan həc olubdur, yani zülhəccədən başqa aylarda. Yani ümrəni hər aylarda eləmək olur, ama bu gün bilirik ki, Zülhəccə ayındadır, fərz ayın olan həc. Başqa aylarda olan aylardaki həc aradan götürüldü, yəni nəsb oldu. Bax, belə bir sual verir. Ümumiyyətlə, cahiliyyə dönəmində, İslamdan öncə belə bir adət var idi ki, hər ayda, həc mərasimi, yəni böyük həcdə belə deyək, həc var, ümrə var. Ümrə hər zaman keçirilir. Keçirmək olar, yəni icazəlidir. Lakin həc ibadəti hər ayda 2 il dalbadala edilirdi. Məsələn, tutaq ki, Ramazan ayıdır, elə Ramazan ayında edilirdi 1 il və 2-ci il edilirdi. 3-cü ondan sonraki il 2 il dalbadala Şəvvəl ayında edilirdi. Elə ondan sonra 2 il obrusu ayda, 2 il obrusu ayda, 2 il ard-arda obrusu ayda. Bax, belə bir növ həc mərasimi hər ayda 2 il edilməklə belə deyil, gəzirdi belə aylarda. Yəni, obri aylarda da keçirilirdi. Lakin İslam gəldi, İslam dini gəldi, Allah-u Teala Peyğəmbər göndərdi və Quran nazil etdi elə və həccin yalnız və yalnız Zilhiccə ayında edilməsi qərarlaşdırıldı, yəni hökmü verildi və həcc ibadəti ibadət olaraq yalnız Zilhiccə ayında edilir. Başqa aylarda, həm Zilhiccə ayında, bəzi həccin növlərində elə, həmçinin başqa aylarda, yəni il ərzində, obra aylarda ümrə ibadəti icra edilə bilər və edilir də. Bu, deməli, Allahdan qoyulan hökmdir və bu cür də icra edilir, belə olması gerekir. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərinin birində dedi ki, xuzu ənni mənasikakum. Yəni, həccinizi məndən götürün. Yəni, mən nə cür həcc edirəmsə, elə siz də o cür həcc edin. Yəni, Allah Rəsulunun nə cür həcc etməsi hədis-i şəriflərdə bəyan olunub, bir qismi bəzi ayələri Qur'an-ı Kerimdə deyilib və ya işarə edilib onlara elə və s. Yəni, dolayısıyla yəni müxtəsər, yəni xülasə bundan ibarətdir ki, sözümüz, yəni həcc ibadəti İslamda yalnız Zilhiccə ayında edilir, ümrə ibadəti isə obra aylarda da icra edilməsi icazəlidir. Müxtəsər bu qədər. Allah bilir. Assalamu aleykum ve rahmetullahi ve berekatuhu.